Bakıda polis əməkdaşı bədbəxt hadisə nəticəsində həyatını itirdi. Belə ki, Bakıda polis nəfəri silahla ehtiyatsız davranması nəticəsində həyatını itirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hadisə tabel silahını təmizləyərkən baş verib. Göstərilən tibbi müdaxilələrə baxmayaraq 36 yaşlı polis nəfəri Ruslan Kazımovu xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Ailəsinə, yaxınlarına səbir diləyirik. Həqiqətən də acınacaqlı, çox pis bir hadisədir. Allah səbir versin.